Salam dostlar. Bu bildiyiniz kimi bu diski krovatların ən həssas yerləri bunlardır da. Ən həssas yerlər bunlar sınır, bu qayıqlar bunun içindən sınır çıxır. Bunu indi biz öz üsulumuzla istəyirəm onu taxtadan düzəldim. Taxtadan. Taxta daha möhkəm olacaq. Videonun sonuna qədər izləyin, görəcəksiniz. Hə dostlar, əlimdə belə bir çubuq var, belə bir taxta. İstəyirəm ki, bundan kəssin belə razmer ölçüdə. Belə bir şey düzəldim. Hə dostlar, belə 4 ədəd. Düzdür, razmerlər biraz fərqlidir millimetrlə. Amma heç bir önəmi yoxdur. Belə bir şey kəsdik, 4 dənə. İndi bunlara yandan qayıqı üçün yer asılacaq. Qayıqı buradan daxil olacaq. Və buradan bolt daxil olub bağlanacaq. İndi bunu düzəltmək lazımdır. Hə dostlar. İş yonuldu. İndi biraz yonulacaq. Bura qayıqa yerləşməlidir. 10 qayıqa. 10-du ya 8 idi. Hə, yerləşməlidir. Burada da ki, obşur dəmir olacaq. Və buradan da belə deşik asılacaq. Bolt bağlanmaq üçün. Qayıqa bunun içini qoyulur. Buradan bolt bağlanacaq. Dostlar, yeri gəlmişkən deyim ki, bu gördüyünüz məngənə, yəni diski deyirlər də buna. Bunu da atam yığıb. Atam özü, öz fikri ilə gəldik bunu, qəşək. Bura nə istəyirsən, qoyursan, sıxırsan, moşdur. Bütün işləri bizi məsəl üçün görmək olar.
Bu da bizim balacam mastoskoydu. Yəni bənəsi qarmaqarışıqlıq görsənsə də, amma ki can dərmanı var da burada bütün işlərin, yəni sıvarka aparatından tutmuş hər bir şey, bütün material, hər şey var. Ürəyi bizdən nə keçirsə iş görmək üçün. Bu qədər. Hə dostlar. Bu cəhdiyimizdir bayaq ki. Bu da bunun öz qaykasıdır. Buradan bağlanır boltla. Bunu taxırıb bunun içinə. Böyle boşluk üstüne koyalım. Ve buradan da şeyi şurufunu bağlayacağız. Boltunu. Möhkəmliyi şuday. Ömürlü uşaq bunun üstünə nə qədər sallansa da. Yəni bu burdan heç vaxt sınanmır, tərəfənə deyil. Bu qədər sadə. Belə bir şey düzəltdik. Qayqa burdan girdi. Bu dəmirdəki bura oturur. Buradan da sıxılır, bağlanır, olur. Möhkəm. Bu da heç vaxt tərpənməz. Bu qədər. Sizdə də belə bir problemlə rastlaşırsınızsa evdə, özü düzəldə bilərsiniz.